Fransa'da itkin düşen Elbrus'la bağlı şok məlumatlar. Niyə polis Elbrus'un qardaşını yox Aytaca apardı? 72 saatlik dindirilmə zamanı Aytaca hansı suallar verilib? Elbrus dəyişdi bizə qarşı. Aytacın və yaxınlarının telefonları niyə əlindən alınıb və izləməyə verilibdi? Tapılan meyit kimindir? Üzük də tapılıbdı ki, həmən üzük Elbrus'a məxsus deyil, amma ayaqqabı Elbrus'a məxsusdur. Elbrus'un yoxsa hansısa bir qüvvə sadəcə Elbrus'u öldü deyə bitirmək istəyir. Bugün səni axtarıram da. Altı aylığında atasından ayrı düşdü. Mən anamı bağışlamıram. Mənim anam məni tək tənha yaşatdı. İllər sonra qızının axtarışına çıxan ataya ölüm xəbəri verildi. Mən körpənin nə günahı var? Məni günahsız ayırdılar atamdan. 70 ildən sonra öldü deyilən Fatma atasını tapmaq üçün səni axtarırama gəldi. Anam bana heç atamın adını deməmişdi. Mamedov Ələkbər Əbdürrəhman oğlu. Bugün səni axtarıram da.